Salam, hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər. Bugün özəl günlərinizdə rahatlıkla hazırlaya biləcəyiniz çox ləzzətli ürək formasında tort hazırlayıram. Öncədən qeyd edim ki, istifadə etdiyim biskvitin hazırlama videosunu məlumat bölməsindəki linkdən izləyə bilərsiniz. Krem üçün 500 ml krem qaymağı soyuq halda azca qatlaşana dək çalırıq. Üzərinə 190 qram qatlaşdırılmış süd əlavə edib, yenidən tam qatlaşana dək çalırıq. Krem hazır olduqda biskviti cüssəyə ayırıb, üzərini qəhvə ilə isladaraq gördüyünüz formada torta hazırlayırıq. Biskvitin diametri 20 cm-dir. Tortun üzərini və kənarlarını zövqə görə bəzəyirik. Mən doğranılmış ağ şokoladdan istifadə etdim. İstəsəniz şokoladı kakos qırıntıları ilə də əvəz edə bilərsiniz. Tortumuz hazırdır. Ən az 5 saat soyuducuda saxlayıb servis edə bilərsiniz. Hər kəsin rahatlıqla hazırlaya biləcəyi dondurma ləzzətində olduqca dadlı tort alınır. Hazırlayacaq hər kəsə öncədən nuş olsun. Yeni videolardan anında xəbərdar olmaq üçün kanala abunə olmağı unutmayın. İzlədiyiniz üçün təşəkkür edirəm. Sağlıqla qalın.